bir səhər yuxudan durub özünü uşaq görəsən. Görəsən hamı evdədir. Ölənləri sağ görəsən. Qorxasan qaçıb gedələr, tez qapını bağlayasan. Geri dönüb içəridə bir təzə qonaq görəsən. Görəsən ki, qap qaradır o qonaq başdan ayağa. Ondan başqa hamısını, üst başını ağ görəsən. Pəncərədən içəriyə dola-dola gün işığı, içəridə boş-boşuna yanan bir çıraq görəsən. Söndürəsən o çırağı, hamı birdən yoxa çıxar. Otaqda bir qara qələm, bir də ağ.